Salam hörmətli izləyicilər. Çox yaşa verilişində sizi salamlayırıq. Tibb elmi hal-hazırda çox inkişaf edib. Belə ki, bir çox xəstəliklərin müalicəsi, müayinəsi, diaqnostikası, profilaktik hətta müalicəsi əslində hal-hazırda tibbdə mövcuddur. Və bir çox xəstəliklər var, hansı ki adını eşitmədiyimiz xəstəliklər, onların belə müalicəsini müasir tibb yerinə yetirir. Təsadüfi deyil ki, 2020-ci ildə 100 yaşına çatmış insanların sayı 570 minə çatıb. Halbuki bu rəqəm 1960-cı illərdə cəmi 20 min idi və biz buna görə müasir tibbə borcluyuq. Lakin buna baxmayaraq, xəstəliklərin sayının artması, xroniki hala keçib uzun müddət davam etməsi və o cümlədən hal-hazırda əmək fəaliyyətinin azaldan xəstəliklərin artması və səhiyyə çəkilən xərclərin sayı kifayət qədər artır. Və niyə belə olur? Niyə xroniki xəstəliklərin sayı artır? Qonaqlarımız Azərbaycan Tibb Universitetinin professorlarıdır. Tibb üzrə elmlər doktoru Kirə xanım İbrahimli və Tibb üzrə elmlər doktoru professor Akif müəllim Qurbanov. Xoş gəlmisiniz. Ümumiyyətlə, xroniki xəstəliklər haqqında çox danışılır. Xroniki xəstəliklər, Fikrə xanım, nədir və Dünya Səhiyyə Təşkilatı bu haqda nə deyir? Hörmətli televiziya izləyiciləri, mən hamınızı salamlayıram və bu verilişin məqsədi insanın ən böyük neyməti varlığı olan onun sağlamlığına aid bugün tibb dünyasında xəstəliklərin müalicəsinə, xroniki xəstəliklərin müalicəsinə hansı yanaşmalar var, hansı yeniliklər var? Bax, bu haqda biz sizləri məlumatlandıracaq. Beləliklə, dostlar, bugün insanlar dünyada daha çox xroniki xəstəliklərə tutulurlar, nəinki kəskin xəstəliklərə. 19-cu əsrin əvvəlindən, deməli, 20-ci əsrin sonuna qədər daha çox insanlar kəskin xəstəliklərə tutulurdu. Bu 80% təşkil edirdi, xroniklər isə 20%-dir. Artıq 21-ci əsrdə bu nisbət dəyişmişdir. İnsanlar bugün daha çox, yəni 80% xroniki xəstəliklərə tutulurlar və bizim akademik təbabətimiz kəskin xəstəliklərin diaqnostika və müalicəsində 20-ci əsrdə çox böyük nailiyyətlər əldə etmişdir. Bir çox dərmanlar, müalicə üsulları, çox müasir səviyyədə müalicə üsulları aşkarlanmışdı, tətbiq olunmuşdu. Lakin bugün insanlar xroniki xəstəliklərə tutularaq bu müalicə üsulları ilə biz istədiyimiz effektləri əldə edə bilmirik. Və bu zərurətdən 20-ci əsrin sonundan başlayaraq bugünə qədər dünyada tam başqa bir yanaşma, bu xəstəliklərin müalicəsinə digər yanaşma, inteqrativ yanaşma, belə qısa şəkildə desək, yaranmışdır. Ölümün sayına görə bu xroniki qeyri-infeksion xəstəliklər biz saydıqda, birinci yerdə ürək-qandamar sisteminin xəstəlikləri durur, ikinci yerdə şiş xəstəlikləridir, üçüncü yerdə tənəffüs sisteminin xroniki xəstəlikləri və dördüncü yerdə şəkərli diabetdir. Bunlar əsas xəstəliklərdir ki, bugün bəşəriyyətdə insanların ölümünə səbəb olan xəstəliklərdir. Statistika belədir ki, xroniki qeyri-infeksion xəstəliklər get-gedə artır və növbəti illərdə daha çox insanlar bu xəstəliklərdən dünyasını dəyişəcək, necə də ki dəyişir və həm də bu xəstəliklərin erkən ölümlə onların bu xəstəliklərin təhlükəsi ondan ibarətdir ki, erkən ölümlər vardır. Yəni bu xəstəliklər cavanlaşıbdır və təbii ki, bu tibb üçün bugün xroniki qeyri-infeksion xəstəliklər çox ciddi bir problemdir. Səhiyyədə böyük xərclərə səbəb olur və bu xərclərin artmasının səbəbləri bu xəstəliklərin sayın artması ilə də yanaşı digər bir səbəblər var ki, bax, bu xərclər artır və akademik təbabət bu xəstəliklərin müalicəsində müəyyən qədər yəni, əlacsızdır, yaxud istədilən, daha doğru desək, istənilən effekti əldə edə bilmir. Baxmayaraq ki, bizim həddən artıq çox xəstəliklərimiz, dərmanlarımız var və
Xroniki xəstəlik nə deməkdir? Eyni zamanda bir insanda bir neçə xəstəlik olur və əhali indi də bilirsiniz daha çox yaşlı insanlar vardır. Yaşlı insan olmaq o deməkdir ki, daha çox xroniki xəstəliklərin olmasıdır. Və pasiyent əgər bir neçə həkimin yanına gedirsə və həkimlər hərəsi bir 2-3 dərman yazırsa, nəticə itibarilə bir 10 sayda olur və bu tibdə biz buna iatrogenez deyirik. Və bu da çox böyük bir səbəbdir ki, çünki insan orqanizmasında bu dərmanlar bir-birindən qarşılıqlı təsirə girir və əlavə təsirlər də buradan yarana bilir. Və bundan başqa da insanlar bugün həddən artıq qidalanmasında çox böyük problemlər var. Artıq 30 ildir akademik tababət metabolik sindromdan danışır. Yəni, insanlar çox qida qəbul edir, xüsusi olaraq karbohidratları. Bu isə maddələr mübadiləsinin pozulmasıdır, pillənmənin əmələ gəlməsidir. Pillənmə isə bütün xroniki xəstəliklərin bir növrəsidir. Və mən söylədim ki, bütün bugün dünyada ölkələr bu xəstəliklərlə öz milli strategiyalarını hazırlayıbdır. Yeri gəlmişkən deyim ki, Ümumdünya Səhiyyə Təşkilatının 61-ci sessiyası bu xəstəliklərə aid deməli sessiyası məhz Bakıda, Azərbaycanda keçirilmişdi və elə həmin ildə Azərbaycan Prezidenti İlham Əliyev 2015-ci 20-ci illərə aid milli strategiyanın deməli təsdiq haqqında sərəncam imzalamışdır. Akif müəllim, xroniki xəstəliklər nədir? Fikrə xanım danışdı. Bəs sizin nə əlavələriniz ola bilər bu vaxtda? Fikrə xanım ətraflı danışdı. Ümumiyyətlə, bütün xəstəlikləri iki qrupa biz bölürük. Kəski, gedişinə görə xroniki, kəskin xəstəliklər, bir də xroniki xəstəliklər. Hətta bunların ikisinin arasında da bir yarım kəskin gedişli xəstəliklər var. Yəni, kəskin xəstəlik nə olan bir şeydir? Məlumdur ki, bütün əlamətləri ilə ortalığa çıxan xəstəliklər kəskin xəstəliklər adlanır və elə xəstəliklər var ki, onlar elə kəskin başlayır və qurtarır, bitir, müalicə olunur, ya xəstə özü sağalır, heç həkim müdaxiləsi də tələb olunmur. Amma xəstəliklərin böyük bir qismi kəskin mərhələdən sonra xroniki vəziyyətə keçir və uzun müddət davam edir. Yəni, burada xroniki sözü uzun müddətli sözü ilə sanki bir sinonimlik təşkil edir. Beləliklə, xroniki xəstəliklər deyəndə biz uzun müddət davam edən, xəstələrin həyat keyfiyyətini aşağı salan və çoxlu səhiyyə xərcləri tələb edən bir xəstəliklər başa düşürük. Nə üçün bu xroniki xəstəliklər əmələ gəlir, çoxalır deməli, son vaxtlar? Fikrə xanım da qeyd etdi. Mən də bir daha qeyd etmək istəyirəm ki, bu səbəblər arasında bir çox deməli, səbəbləri göstərmək olar. Məsələn, ondan ibarətdir ki, qeyd etdik. Bəzi hallarda kəskin xəstəliklər müalicə olunur və yaxud da tam müalicə olunmur, keçir xroniki vəziyyətə və uzun müddət davam edir. Bəzi hallarda xəstəlik ümumiyyətlə xroniki başlayır və xroniki gedişə malik olur və uzun müddət yenə də davam edir. Və bir çox hallarda həmi xəstələrin burada, deməli, belə deyək ki, məsuliyyəti var xroniki xəstəliklərin formalaşmasında, bir çox hallarda həkimlərin məsuliyyəti var və s. Bunu çox demək olar, amma əsas məsələ ondan ibarətdir ki, bir daha təkrar edək ki, xroniki xəstəliklər uzun müddətli gedişə malik olub və həyat keyfiyyətinə, mənfi təsir göstərən həyat keyfiyyətinə azaldan və çoxlu səhiyyə xərcləri tələb edən bir hallardır ki, bu dəqiqədə bütün tibbin qarşısında xroniki xəstəliklərin müalicəsi problemi böyük bir problem olaraq durur. Yəni, xroniki xəstəliklərin müalicəsi kifayət qədər çətindir. Bizim indi akademik tibb adlandırdığımız tibb artıq xroniki xəstəliklərlə mübarizədə, belə deyək ki, kəskin xəstəliklərdə böyük uğurlar qazanıb bizim tip, akademik tip. Amma xroniki xəstəliklərlə mübarizədə bunu təəssüf ki, demək olmaz. Bəs yollar nədir? Biz bunu yaxın müzakirə edəcəyik. Necə yanaşmaq lazımdır xroniki xəstəliklərə və xroniki xəstəlikləri doğrudan da yaxşı müalicə etmək olarmı, tam müalicə eləmək olarmı? Yaxın ki, bu məsələlər barəsində də biz söhbət edəcəyik. Fikrə xanım, əslində qalsa əvvəllər deyərdilər ki, 50-55 yaşa qədər heç kim xəstələnməzdi. Yəni, həmisi deyərdir ki, yaşdaşıb xəstələnib.
Lakin bu kroniki xəstəliklər artıq cavanlarda da rast gəlir. Yəni, hal-hazırda kroniki xəstəliklər hansı yaş qruplarını əhatə edir? Yəni, hansı insanlar daha çox bu kroniki xəstəlikdən müayinə olunması və yaxud müalicə olunması artıq şərt alınıb? Təbii ki, İlamiyyə xanım, mən bayaq qeyd etdim ki, əhalinin bugün qocalması var. Yəni, insanlar daha çox yaş yaşayır və daha yetkin, daha yaşlı dövrdə insanda daha çox kronik xəstəliklər olur. Və təbii ki, birinci risk qrupu, belə deyək, bu xəstəliklər ki, biz görürük, bu yaşlı insanlardır. Amma, yenə deyirəm, Ümumdünya Səhiyyə Təşkilatının statistikasına görə, elmi araşdırmalara görə, bugün xülasə belədir. Bütün yaş qrupları bugün bu xəstəliklər tutulma risk altındadır. Və hətta söyləyə bilərəm ki, Amerikada çox böyük təqiqatlar aparılır. Çünki bilirsiniz, dünyada ən çox kronik xəstəliklərə tutulan məsələ bu ölkədir. Baxmayaraq ki, bu qədər inkişaf vardır. Və onun da səbəbləri var və biz birazdan o insanın özünə bağlı olan səbəblər, hansılar ki, bu xəstəlikləri yaradır. Bunu da müzakirə edəcəyik. Amma burada yəni, elmi məqalələrdə qeyd olunur ki, hətta məktəbli uşaqlarda qalxana bənzər vəzinin funksiyasının aşağı düşməsi ilə müşahidə olunan Hashimoto zobu, bax, belə bir xəstəlik vardır. Bunu artıq Amerikada uşaqlarda müşahidə edirlər və təbii ki, bu çox böyük bir problemdir, piyilənmə. Bugün uşaqlar, məktəbli uşaqlar həddən artıq böyük çəkiləri vardır. Bayaq da mən söylədim ki, həddən artıq böyük çəki bu xroniki xəstəliklərin yaranmasının bir növrəsidir. Ona görə də bu problemlər səhiyyəni maraqlandırır, narahat edir daha doğrusu və bunlar haqqında əhalinin də məlumatın olması çox vacibdir. Çünki burada amillər var ki, məhz insanların özlərinə bağlıdır. Bir də onu qeyd etmək lazımdır ki, yəqin Fikriyə xanım, nə üçün siz doğrudan da tamamilə doğru qeyd etdiniz ki, əsasən xroniki xəstəliklər deyəndə biz yaşlı insanları nəzərdə tuturuq. Yəni, nə üçün yaşlı insanlarda xroniki xəstəliklər çox rast gəlinir? Ona görə ki, cavan yaşlarda orqanizmin özünün bir uyğunlaşma, kompensator uyğunlaşma mexanizmləri güclü şəkildə işləyir və bir çox xəstəliklərin ötəsindən gələ bilir orqanizm özü. Ancaq nisbətən yaşlı vəziyyətdə, deyək 40 yaşından sonra artıq bu kompensator uyğunlaşma mexanizmləri zəifləməyə başlayır. Nəticəsi isə bu isə xroniki xəstəliklərə yol açır. Amma Fikriyə xanım onu qeyd etdi, doğrudan da bir maraqlı məsələlərdən biri də odur ki, elə xroniki xəstəliklərin özünün cavanlaşması baş verir. Yəni, bu demək deyil ki, xroniki xəstəlik həmişə elə yaşlı şəxslərdə olmalıdır, olur daha doğrusu. Deməli, bu cavan şəxslərdə də, hətta uşaqlarda da xroniki xəstəliklərin artması yenə də bu bizim hazırki tibbin, təbabətin böyük bir probleminə çevrilir və əsas məsələlərdən biri odur ki, nəinki insanların əziyyət çəkməsinə səbəb olur. İkinci bir tərəfdən səhiyyənin böyük xərclər çəkməsinə səbəb olur. Çünki bizim səhiyyə sistemimiz insanların sağlamlığı qayğısını tamamilə özlərinə götürür. Belə olan təqdirdə xroniki xəstəliklər üçün nə qədər böyük bir vasitələrin lazım olması heç də şübhə doğurmur. Hətta bəzi ölkələrin səhiyyə xərcləri kiçik bir dövlətin büdcəsi qədər olur. Və təbii ki, bu dövlətlər yəni, müxtəlif tədqiqatlar aparırlar, müəyyən xəstəliklər haqqı ki, profilaktik olaraq artıq bu xəstəliklərin qarşısını almaq. Amma artıq kroniki xəstəlik əmələ gəlibsə, onun müalicəsində müəyyən yollar axtarıb tapmaq lazımdır. Fikriyə xanım, Akif müəllim, sizlə davam eləyək onda. Gəlin, bir araşdıraq. Ümumiyyətlə, bu kroniki xəstəliklər niyə artır? Səbəbləri nədir? Yəni, punktlarla belə deyək, görək, insanlar nəyə fikir verməlidirlər? Bilirsiniz, kroniki xəstəliklərin artma səbəblərindən birinci, əgər biz başlayanda söhbətimizə özünüz görürsünüz, təqribən 100-200 il bundan qabaq əsas insanların əsas xəstəlikləri kəskin xəstəlikləri idi, böyük əksəriyyəti. İndi isə böyük əksəriyyət kroniki xəstəliklərdir. Görəsən, nə üçün? Biz söhbətimizi başlayanda da qeyd etdik. Bizdə bu qədər tibb inkişaf edib, texnologiya inkişaf edib. Çox saylı, hər gün demək olar ki, bəlkə də hər saat yeni dərman preparatları, yeni müayinə üsulları, yeni müalicə üsulları. Bəs nə üçün bu xroniki xəstəliklər azalmır, çoxalmaqda davam edir görəsən?
Birinci səbəb, yəqin ki, biz onu vurğulamalıyıq ki, həkimliyin, tibbin xroniki xəstəliklərə yanaşmasında müəyyən problemlər var. Bu barədə biz sonra da danışa bilərik. Amma indi xroniki xəstəliklərin artma səbəblərinin bir neçəsini artıq söhbətin gedişində dedik. Onu bir də yığcam şəkildə demək olar ki, birinci səbəblərdən biri insana bağlı olan səbəblərdir. Yəni onun həyat tərzinə, qidalanmasına, hətta irsi faktorlara əsaslanan bir belə deyək, faktorlarla bağlı ola bilər. Digəri bir məsələ, onu biz nə cür adlandıra bilərik? Yatrogen səbəblər də adlandıra bilərik. Məsələn, xəstəliklərin düzgün müalicə olunmaması xəstəliyin xronikləşməsinə və uzun müddət davam etməsinə səbəb olur bu məsələ. Və bir də əsas məsələlərdən biri bizim hazırki durumda dünyanın ekologiyasının belə bir vəziyyətə durması. Yəni, ekologiya bizim yaşayış yerimiz nə vəziyyətdədir, baxaq. Su, hava, torpaq və qəbul etdiyimiz qidalar. Və çox təəssüf ki, zaman keçdikcə, gün-gündən də bunların biz sağlamlığının, bu dediyimiz amillərin sağlamlığının pisləşməsinin şahidi oluruq. Belə bir vəziyyət insanın kəskin xəstəliklərinin vaxtında sağalmasına mani olur. Xəstəliyin uzun müddət gedişini təmin edir. Yəni, bizim, belə deyək də, hər gün udduğumuz, nəfəs aldığımız hava təmiz deyilsə, sağlam deyilsə, biz sağlam ola bilmərik. Bizim hər gün, belə deyək ki, içdiyimiz su, hər gün üzərində gəzdiyimiz torpaq, hər gün yediyimiz qida sağlam olmasa, biz sağlam ola bilmərik. Mən istəyirdim ki, insanların hamısının fikri buna cəmlənilsin. Çünki artıq bu qlobal bir problemdir. Bu təkcə bizim bir problemimizdir, bu dünyanın problemidir. Bax, bu faktorlar və ya bir çox demədiyimiz faktorlar xroniki xəstəliklərin artmasına səbəb olur və bizim hazırki təbabət çox yüklənir və bəzən isə bunun öhdəsindən gələ bilmir. Xroniki xəstəliklərin müalicəsində doğrudan da böyük bir çətinliklərlə, həkimlər də, bizim təbabət də çox böyük çətinliklərlə üzbəüz qalır. Əslində, həkimlərim, dediyinizdə yəni bir məqamı vurğulamaq istəyirəm. Bəli, insan faktoru əslində burada önəmli rol oynayır. Yəni, bir insan başı ağrıyır, aptekdən gedir, dərman alır. Ağrı kəsici içir və özünü yaxşı hiss eləyir. Bir müddət yenidən alır. Və yaxud temperatur. Yəni, biz bilirik ki, temperatur orqanizmin müəyyən bir reaksiyasıdır. Yenə də qızma sağlıcı preparatlardan istifadə olunur. Qızma düşür. Əslində qalsa qızma bəlkə də hansısa bir kəskin prosesin bir təzahürü idi. Amma insanın qızmanı aşağı salanda xroniki hala keçirtmiş olur. Eləmi, Kirey xanım? Bu haqda yəni artma səbəblərinin içərisində insan faktoru daha çoxdur. Yoxsa belə deyək, səhiyyənin mi günahı var? Ekologiyanı bildik. Amma hal-hazırda ekologiya dünyada qlobal problemdir, Akif mənim demişkən. Yəni insanlar hamı bir əlinə ekologiyanı təmizləməyinə cəmlənməlidir. Ekoloji qida, ekoloji hava. Amma bu səhiyyənin mi daha çox günahı var, yoxsa insanların mı? Bu haqda nə deyərdiniz? Samiyyə xanım, əgər bu səbəblərə biraz başqa bucaqdan baxsaq, yəni xroniki xəstəliklərin yaranmasına, biz belə deyə bilərik, tənzim olunan və tənzim olunmayan risk faktorları. Yəni, insana bağlı və insana bağlı olmayan. İnsan amilinə gəldikdə, burada da yenə bir də bölmə apara bilərik. Yəni, həkimə bağlı, doktora bağlı. Yəni, bu da bir məsələləri, mən düşünürəm, hamı bilir təxminə. Yəni, həkim deyək ki, müəyyən qədər olur hərdən, kompetent olmur və müalicəni düz yazmır. Amma daha çox, ümumiyyətlə, dünyada qəbul olunur ki, pasiyentlər daha çox belə doktorun sözünə qulaq asmırlar və öz başına müalicə edirlər və buradan da çox böyük problemlər yaradırlar. Siz çox gözəl onu vurguladınız ki, öz başına müalicə, qonşunun, nə bilim, dayının, əminin, dostun məsləhəti ilə müalicə edir və təbii ki, o çox böyük səbəbdir ki, xəstəlik xronikləşir. Amma bunları qoysaq bir tərəfə və deyək ki, insandan və bir də burada bir amillər var ki, insana asılı olmayan amillər. Asılı olmayanlar hansı ki, bura nə həkimə aiddir, nə də pasiyentə aiddir. Bu, insanın irsiyyətidir. İnsanın irsiyyətidir. Yəni, genomudur. Bu, insanın yaşıdır, bu, insanın cinsiyyətidir.
Misal üçün, indiki zamanda bu kronik xəstəliyi olan pasiyent gəlir. Biz başlayırıq ona, onun özünə bağlı, insan özünə bağlı səbəbləri izah etməkdə, onu da Akif müəllim burada bir çoxlarını vurğuladı. Yəni onun qidalanmasıdır, onun həyat tərzidir, fiziki aktivliyidir, yuxu rejimidir, stresli həyat yaşamasıdır. Başa salırsan, ən birinci deyək ki, lap qidalanmanı götürək. Mən həmişə nə eşidirəm? Deyir ki, nənəm belə yedi, babam belə yedi, belə yedi. Mən də deyirəm, ay bala, sənin nənəm, baban yediyi quzu həmin quzu döyürdü, o yediyi, o içdiyi su da həmin su döyürdü və həmin ekologiya da o deyildi. Bugün Akifən çox gözəl vurğuladı, yəni qida zənciri var. Bəli. Əgər ekologiya kirlidirsə və təbii su, torpaq da kirlənir. Nəticə itibarında insan da nə yer, bitkilər yeyir və mənbəyi torpaq. Bəli. Və həmin heyvanlar da hansıların ki biz qidada istifadə edirik, o da oradan. Bəli. Və onların buna deyirlər qida zənciri. Bunun vasitəsilə insan canına nə qədər toksiki maddələr daxil olur. Hı. Və bu həmin o Akif müəllim ilk dəfə dedi ki, kroniki xəstəlik elə özü də yavaş-yavaş yaranar. O mütləq Hı. deyil ki, kəskin olsun, sonra kronikiyə çevrilsin. Bax, bunun da çox elə əsl səbəbi Hı. onun o qidalanmasındadır və Hı. insanlar buna önəm vermirlər. Hı. Bugün insanlar çox karbohidratlar yeyirlər, yəni şəkər yeyirlər. Amma bunun da izahı var, yəni həkimlər bilir və pasiyentlər də bilsinlər. Yəni, həddən artıq böyük iştah bu stresə bağlıdır. İnsan o stresi elə bir qida ilə söndürür. Bunun da öz mexanizmi var. Yəni, həddən artıq çox yeyir. Bu da nədir? Bu piylənmədir. Sonra insulinə rezistentlikdir. Sonra isə şəkərli diabetdir minimum. Bəli. Ən azı şəkərli diabetin də özünün fəsadları, ürək qan damar sisteminin xəstəlikləridir, təzyiqdir, podagra xəstəliyidir və digər. Yəni bir bu səbəblər bax belə digər yəni xronik xəstəliklərin artmasına səbəb olur. Sonra bir vacib amili də mən söyləmək istəyirdim. Bu insanın pis vərdişləridir, belə deyək. Bu qədimdən də var. Biz həmişə xəstəlik tarixində də pasientlərə yazırdıq ki, İçmir, çəkmir, yaxud içir və çəkir. İndi mən üçüncü bir böyük bir pis belə deyə insanların vərdişini, yəni onlardan onlar o anlamırlar. Yəni insanlar bugün həddən artıq çox elektronika istifadə edirlər. Yəni mobil telefonlar, kompüterlər və bugün artıq uşaqların, o biz dedik ki, xəstəliklər gəncləşibdir. Uşaqlarda müşahidə olunur. Nəyə görə? Yəni İnsanlar buna diqqət yetirmir. Mən Almaniyada bir dəfə konferansda oldum. O konferansın adı görün necə gözəlidir. Söylüyürdü ki, adı belə idi. İnsanların xəstələnməsində səbəb olan gözə görünməyən düşmanlar. Baxın, bugün əhali diqqət yetirmir. Balaca uşağı yedizdirmək üçün mobil telefonunu qoyur qabağına. Uşaqlarımız anlamırlar. Əvvəllər oynadırlar, yatırlar, yuxluyurlar, qalır yataqlarında şualandırır. Bu çox böyük bir problemlərdir. Elmi tədqiqatlar göstərir ki, bu, deyək ki, 15 il, 20 il biz o mobil telefonu qulağımıza qoyub işlətdikdə, həmin zaman keçdikdə sinir sistemində, eşitmə sinirində problemlər yaranır. Yəni, əslində fəsadlarını daha bəlkə də Bəli. Uzun illər keçdikdən sonra. Bugün solsuzluqların böyük bir səbəbləri həmin gənclərin onu gecə gündüz üstündə gəzdirmək, daim danışmaq, ilk baxırsan, bir necə deyilə, vacib bir söhbət də eləmirlər. Elə boş-boş üzr istəyirəm, hərdən olur, danışıq da, amma onun canı şualanır və şua bütün həkimlər bilir və insanlar da bilsin ki, bu çox böyük bir amildir. Bugün oftalmoloqlar statistika, elmi statistika göstərir ki, uşaqlarda görmə qabiliyyəti çox aşağı düşübdür. Çünki gecə gündüz bax bu çoğalanma vardır. Yəni bu insanlara bağlı amillərdir və ona görə də bax bu verilişin mən əhəmiyyətini həm də onda görürəm ki, burada çıxış edən mütəxəssislər insanlara bu sadə bir şey, yəni insanlar diqqət yetirmədiyi və onların özlərinə bağlı olan səbəbləri aradan qaldırsınlar. Və mütləq o, bayaq söylədim ki, pasiyentə deyir, əşi, nə olacaq, nə bilim, nə olubdur. Amma burada yadıma düşdü indi bu dəqiqə Hipokratın sözü.
Xroniki xəstəliklərin müalicəsində pasiyent həkimlə birgə işləməlidir, dostlar. Və Hipokrat nə demişdi? Hipokrat zamanında demişdi ki, əgər siz dəyişməyə hazır deyilsinizsə, biz sizə kömək edə bilmərik. Nəinki deyir, demir ki, biz sizi sağalda bilmərik. Yəni, bugün insanlar bilməlidirlər ki, bu xroniki xəstəliklərin profilaktikasında xeyli uğurlar əldə etmək olar. Ümumiyyətlə, müalicə etmək daha çətindir. Elə deyil mi, Akif müəllim? Nəinki müalicə etmək. Və pasiyentlər bunu bildikdə, anladıqda özləri, necə deyərlər, öz talihlərini, öz, yəni bugün bizdən asılı olmayan ekoloji problemlər, qida problemləri və s. bunlar vardır, elektronika vardır həddən artıq. Bir misal da yadıma düşdü, bu yaxınlarda oxudum. Bill Gates'in fikri idi. Amma bilir də, Bill Gates kimdir? Dünyada bu kompüter sistemini yaradan milyoner, milyonçu insan. O belə bir kəlmə yazılmışdı internetdə. O demişdi ki, bəli, mən uşağıma kompüter alacaqam. Amma öncə mən ona kitab alacaqam. Bax, mən xahiş eləm, hamı bunu, bu məsələ çox bunun məğzini tutsun və öz balalarına, öz uşaqlarına birinci kitab qoysun qaba, yəni, kitabı sevdirsin. Əslində, bu danışdıqlarımızdan xülasə çıxartsaq, demək olar ki, kəskin xəstəlikdən sonra xroniki xəstəlik olmaq kifayət deyil. Deməli, sadəcə həyat tərzi düzgün olmadıqda, qidalanma düzgün olmadıqda xroniki xəstəlik yarana bilər. Yaxşı, bu xroniki xəstəliklər artıbsa, strategiya necədir? Ümumiyyətlə, Ümumdünya Səhiyyə Təşkilatı hansı strategiyanı qurub ki, bu xroniki xəstəliklər artmasın? Və ümumiyyətlə, sizinlə əlavəsi ola bilər bu üzrə? Bəli, doğrudan da biz qeyd etdik ki, deməli, xroniki xəstəliklər artıq tibb üçün böyük bir problemə çevrilir. Nəyə görə? Çünki onu kifayət qədər effektli müalicə eləyə bilmirik və proses xronikləşdikcə bizim orqanlarda, sistemlərdə, hüceyrələrdə artıq geri dönməyən proseslər baş verir. Ona görə də kifayət qədər çətindir, amma elə doğrudan da bax indiyə qədər bu xroniki xəstəliklərin artması artıq hamını düşünməyə vadar edir. Görəsən, biz xroniki xəstəlikləri daha yaxşı müalicə eləyə bilərikmi? Və bu nöqtəyi nəzərdən artıq bizim akademik təbabət, biz onu Fikriyə xanım qərb təbabəti adlandırırıq, eləmi? Akademik təbabət, qərb təbabəti. Qərb təbabəti, akademik təbabət o ki, xəstəliklərin müalicəsində, profilaktikasında böyük uğurlar əldə etmişdi. Artıq onun özünü mütəxəssislərdə fikirləşməyə başlayır. Nə etmək lazımdır? Beləliklə, var şərq təbabəti və şərq təbabətinin də bir çox, çox saylı üsulları var. Gələcəkdə bu barədə söhbət yəqin ki, olunacaqdır. Şərq təbabəti və məlum olur ki, şərq təbabətinin bəzi üsulları və xroniki xəstəliklərin müalicəsində daha çox uğurlara imza atır. Daha çox uğurlar əldə edir. Amma şərq təbabətinin də özünə məxsus çatışmayan cəhətləri var. Beləliklə, nə baş verir? Yəni, qərb təbabəti şərq təbabəti ilə birləşib, birlikdə xəstəliyə yaxınlaşmalıdır. Və buna da biz, Fikriyə xanım da qeyd etdi, buna da biz sizlə inteqrativ təbabət deyəcəyik. İnteqrativ təbabət artıq nəinki akademik təbabətin ən yaxşı tərəflərini, şərq təbabətinin ən yaxşı tərəflərini özünə götürür, onları birlikdə, məqsəd yönlü şəkildə istifadə etməklə xroniki xəstəliklərin müalicəsində çox böyük uğurlar əldə edir. Hətta inanılmaz uğurlar əldə edir. Beləliklə, istər qərb təbabətinin mütəxəssisləri, istərsə də şərq təbabətinin mütəxəssislərini bir amal birləşdirir. Xroniki xəstəliklərin müalicəsi və doğrudan da bu müalicə üsulları artıq dünyada geniş yayılmağa başlayır. Ən azından qonşu ölkələrdə artıq biz görürük inteqrativ təbabətin cücərtlərini görürük və hesab edirik ki, gələcəyin təbabəti inteqrativ təbabətdir. İnteqrativ təbabət istər akademik təbabətin, istərsə də şərq təbabətinin ən yaxşı tərəflərini götürüb, bizim o çətinlik çəkdiyimiz xroniki xəstəliklərin müalicəsində böyük uğurlar əldə edəcəkdir. Fikriyə xanım, sizin nə əlavəniz var bu inteqrativ tibb haqqında? Elə bizim Lamiqan Belinişimizin də adı belədir, inteqrativ təbabət. Nədən bu söz seçilmişdir? İnteqrasiya sözündən. Yəni, bugün
tibbin ciddi problemi var. 21. əsrin problemi kroniki xəstəliklərdir. Və buna qlobal yanaşma nədirdir? Biz bayaqdan sizinlə nə qədər səbəblər saydıq. Və əsl müalicə, bütün həkimlər belə ki, əsl doğru müalicə o xəstəliyi törədən amillərə və bu amillərin təsiri altında yaranmış mexanizmlərə təsirdir. Və bunlar hamısı kompleks şəkildə gedir. Xəstəlik, kroniki xəstəlik hər zaman yadda saxlamaq lazımdır ki, bu kompleks, polietioloji bir xəstəliklərdir. Və yanaşma da burada təbii ki, integrativ, çox sahəli olmalıdır. Burada bir xəstəlik deyir ki, burada akademiklə yanaşasan, yaxud onun şərt təbabətində alternativ üsulu ilə yanaşasan. Bugün həddən artıq çox ciddi bir xəstəliklərdir və burada bayaq dediyim kimi nəinki tibdə yanaşma, tibdə yanaşma yəni tək həkimin burada iştirakı deyil, burada mütləq pasiyentin də iştirakıdır. Bugün pasiyent də çox savadlanmalıdır, o başa düşməlidir ki, ən birinci öz xəstəliyinin keşiyində duran odur. Həkim isə ona kömək edəcək, bu yolu göstərəcəkdir. Və burada yanaşma, integrativ təbabət dedikdə həm qərbin, həm şərqin təbabəti. Yəni, həkim nə qədər belə deyək, müalicə üsulu bilirsə, yəni, bəşəriyyət, insanlar yaranandan bu günə qədər hansı üsullar varsa, bunları nə qədər çox bilirsə, dərin bilirsə, bu və ya digər xəstəlikdə bunları düzgün kompleks şəkildə bir-birinə sinergitik təsir verən, bir-birin təsirini qüvvətləndirən, necə gəldi, yox, yəni alternativ olaraq yox. Bax, bu daha dərin xəstəlikləri, daha dərin mexanizmlərini başa düşərək bu məlum olan, yəni və biz akademik təbabətdə bunu keçməmişik. Biz qərbin yetişdirmələriyi, qərbin proqramları ilə oxumuş doktorlarıq. Amma artıq dünya şərqin qədimdən Çin təbabəti, Tibet təbabəti, homeopatiya, naturopatik müalicə üsulları Amerikada çox geniş yayılıbdır. Və ən birinci ölkədə odur. Bu integrativ təbabəti 1998-ci ildə Amerikada, biz dedik ki, harada bu xəstəliklər daha çox artıbdır, daha çox pozulmalar vardır. Eləmək orada da 28-ci, deməli, Amerikanın səhiyyə sistemində 28-ci Elmi Təqiqat İnstitutu məhz integrativ təbabət institutu olmuşdur. Doğrudan da Fikriyə xanım, beləliklə biz belə bir nəticə çıxara bilərik ki, qısaca, integrativ təbabət həkimlərdən daha çox bilik tələb edir. Həkimlərin öz üzərində daha çox çalışmasını tələb edir. Həkimlərin akademik təbabətdən sonra gələn bir təbabətdir. Və inşallah gələcək verilişlərimizdə biz bu təbabət haqqında daha dolğun, daha ətraflı biliklər bizim hörmətli tamaşaçılarımıza verəcəyik. Hələlik isə təşəkkür edirik diqqətinizə görə. Çox sağ olun, verilişimizə gəldiyinizə görə təşəkkür edirəm. Xatırladım ki, verilişimizin qonaqları Azərbaycan Tibb Universitetinin professorlarıydı. Tibb elmləri doktoru professor Fikriyə xanım İbrahimli və Tibb elmləri doktoru professor Akif müəllim Qurbanov. Bugünkü verilişin sonuna gəlirik və gəlin belə deyək də, indiyə qədər 200 il əvvəl yalnız şərq təbabəti deyilirdi. Son 200 ili akademik təbabət deyilir, amma artıq yeni bir dövr, integrativ tibbin dövrüdür. İnteqrativ tibb akademik təbabətlə şərq təbabətinin əslində vəhdətidir. Və yalnız bunların vəhdəti fonunda yaranmış kroniki xəstəliklərin müəyyən bir qarşısını almaq olar. Və çox yaşanın hər bazar ertəsi integrativ tibbə aid olan verilişləri silsilə halına alacaq. Və bu kroniki xəstəliklərin qarşısını almaq olarmı? Hansı tədbirlər olar? Və hansı yolu tutmaqla biz məqsədimizə çatmış olarıq? Çox sağ olun, gələn görüşlərə dək. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.